bizim artık hazırdı mekanımızda. Onda he şehir eşidek biz değiller. Yaxşısı budur şehir eşidek. Sonra o abu havayla güzel bir sujet izleyek. Buyurun, ben yerimi size hevale edirəm. Biraz romantik olsun. Biraz romantik. Ben de çok sevirəm. Mənim şehir deməyini. Məhəbbət bir bəladır ki, kim deyibsə düz deyib. Zalim oğlu elə bil, ateş deyib, köz deyib. Rəhmətli gör nə qədər gözəl söz deyibsə, doğrudan da əzəldən bir bəladır məhəbbət. Odur yazan insanların həm hökm fərmanın, o tanıdır bizə insanlığın ünvanın, neçə-neçə qızların, neçə-neçə oğlanların elə əzəl gündən başına bir bəladır məhəbbət. Doğrudan da insanlıq üçün mübtəladır məhəbbət. Qardaş, gəl dərdimi söyləyim, səni gör məni nə günə saldı məhəbbət. O qədər zülm eləyib qəlbimi doğradı məhəbbət. Bax, ey qardaş, bax, gör məni nə günə saldı məhəbbət. Onunla bağladım hər bir sözümü, düz açdım həmişə ona gözümü. Bəzən qurban verdim ona özümü, gördüm xəyallara daldı məhəbbət, gör məni nə günə saldı məhəbbət. Daim məndən qabaq durdu ayağa, baxdığım qızlara qoydu qadağa, bilmirəm məni nə üçün verdi qabağa özü, yarı qoldu, yarı yolda qoydu məni məhəbbət, gör məni nə günə saldı məhəbbət. Məhəbbət vardı ki, bir ağır yoldu. Gündə neçə dəfə boşaldı, doldu. O qədər suallarım cavabsız oldu ki, axı nə biləydim, laldı məhəbbət, gör məni nə günə saldı məhəbbət. Onun üçün puç olur arzu dilək də, dumana çevrilir adi külək də. Onsuz da qardaşım Rüfət, hər bir ürəkdə silinməz ləkədir, xaldı məhəbbət, gör məni nə günə saldı məhəbbət. Gənc idim, bilmirdim o nə təriymiş. Sən demə, qəm dolu dərd imiş, qəhər imiş. Həzrət Abbas haqqı acı zəhər imiş. Mən elə bilirdim, baldı məhəbbət, gör məni nə günə saldı məhəbbət. Mən min əzabla keçirtdim onu, soyuqda, şaxtada bükürdüm onu. Elə təzəcə ürəyimdə əkirdim onu. Əsli xəzan yer. Soldu məhəbbət. Bax, ey qardaş, bax, gör məni nə günə saldı məhəbbət.